Enerji içkilərinin atılmış qabları ilə ailəsini saxlayan ata və yaxud da ər. Hər kəsə bəllidir ki, enerji içkisi o dərəcədə populyarlaşıb ki, ucqar kəndlərdə yaşayan insanlar belə istifadə edir. Saatlı rayon Əhmədbəli kənd sakini Əskərov Müzəffər Abbasoğlu enerji içkisinin atılmış qabları ilə ailəsinə çörək pulu qazanır. O bildirir ki, 10 ildir ailəsini dolandırmaq üçün yaşadığı Əhmədbəyli və ətraf kəndlərin zibilliklərindən və yol kənarından yığdığı enerji içkisinin atılmış qabları ilə ailəsini dolandırır. Ailənin maddi təminatını ödəmək üçün iş tapa bilmir. Bu işi görməkdə məcburdur. Çünki onu evdə bir qızı, bir oğlu və həyat yoldaşı çörək pulu ilə gözləyir. Media TV Əskərov Müzəffərin gündəlik həyat yaşayışının kiçik bir qismini təqdim edir. Bayaqdan sizi gözləyirdim mən, gördüm siz kimsiniz. Özü təqdim edə bilər misiniz, qardaş? Əhmədbəyli kəndi, Saturarım Əhmədbəyli kəndini vətəndaşıyan Əskərov Müzəffər Abbasoğlu. Bəli, bəli. Vəziyyət kasıbçılıqdır, çörək pulu qazanmaq olmur. Bəli, bəli. Bu işin dalına 110 qabı yığıram, nağarım. Baxa bilərəm ona, qardaş, bir dənə zəhmət görsə. Baxa bilər. Yo, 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 lazımdır, tökmür, bəs. Neçə ildir bu işlə məşğulsunuz? Bəlkə də 10 il var. 10 ildir bu işlə məşğulsunuz? Bəli, yəni ayrı uşağı... Soğukda, qiymatda, soğukda bu zülüm çəkilir. Anca dərələr, zatda belə işləm. Xəndə, zə, yol qıraq.